sahibkarlıq fəaliyyəti haqqında qanuna əsasən, eyni zamanda beynəlxalq təcrübəyə uyğun olaraq, ümumiyyətlə depozit məbləğinin tutulmasını qadağan edən hər hansı normativ sənəd yoxdur. Sahibkarın hüququdur ki, o öz ticarət qaydalarını müəyyən etsin, göstərdiyi xidmət qaydalarını müəyyən etsin, hansı masaya və ya hansı kabinetə görə hansı ödənişlərin ediləcəyi barədə istihlakçıya əvvəlcədən məlumat verməlidir. Yəni, ödəniş edilərkən deyil, istihlakçı həmin müəssisə barəsində istər telefon danışıqları zamanı, istər yaxınlaşdığı zamanı əvvəlcədən bütün məlumatlar sahibkar tərəfindən verilməlidir və məbləğin nəyə görə tutulduğunu, əlavə ödənişlərin nə üçün tutulduğunu izah etməlidir və istihlakçının isə sərbəst seçmə hüququ var. Bu zaman həmin xidmətdən istifadə edib etməmək tamamilə istihlakçının iradəsindən asılıdır.